İctidadlı xanəndə Əbülfəz Məmmədov Bakıda keçiriləcək konserti hazırlaşır. Həmkarım Şükufə konsert qabağı hazırlıq məşqlərində olur. Bu konsert harda təşkil olunacaq və kimlər iştirak edəcək? Daha ətraflı növbəti sujetimizdə. Nəqşi Cahanın səsi bu dəfə Bakıdan gələcək. Naxçıvanlı musiqiçi Əbülfəz Məmmədov və Butan Muğam ansambli Bakı səhnəsində. Azərbaycan musiqisinin vurğunu olan hər kəsin ürəyincə olacaq konsertin təfərrüatlarını elə mədəni xəbərə qonaq olan ifaçının öz dilindən eşidək. Azərbaycanda olan o mötəbər bir, mən deyərdim ki, Muğam Mərkəzi, Beynəlxalq Muğam Mərkəzi mötəbər bir salondur ki, biz orada xeyr, konsert verməmişik, bu bizim üçün ilkdir. Elə ona görə də biraz məsuliyyət tələb olunur, biraz həyəcan da var, amma çalışacaq ki, konsertə həyəcan boğaq. 2 aydan çoxdur məşqləri davam edən konsert noyabrın 11-i saat 19:00-da paytaxt Bakıda Beynəlxalq Muğam Mərkəzində keçiriləcək. Xalq və bəstəkar mahnıları, milli vokal musiqimiz, ritmik muğamlarımız və eyni zamanda ifa olunan muğamlarda şair və qəzəlxanlarımızın klassik yaradıcılıq nümunələri Naxçıvan musiqiçilərinin özünə məxsus ifa tərzi ilə səhnə təcəssümü tapacaq. Bizim konsertimizdə Naxçıvan Respublikasının əməkdar artisti Ehtiram Hüseynovun da ifası gözlənilir və eyni zamanda həm yerlimiz olan 4-cü televiziya muğam müsabiqəsinin qalibi elə məhz Naxçıvan torpağının yetirməsi, şəxsən mənim tələbəm olan Sərxan Bünyadzadənin çıxışı olacaqdır və bir də bizim yenicə, artıq deyərdim ki, bir ildir orada musiqi təhsillərini davam etdirirlər, Rəna Mehrəliyeva və Ataxan Quliyev. Xatırladım ki, onlar da Bakı şəhər Bülbül adına Orta İxtisas Musiqi Məktəbində təhsil alırlar. Onlar da qonaq qismində qoşulacaqlar bizim konsertimizə, rövnəkləndirəcəklər. Konsertə qonaq qismində dəvət olunanlar sırasında xalq artistləri, professorlar, həmçinin bir çox tanınmış muğam ustadlarının da olacağı gözlənilir. Mən bu ilk növbədə konsertin təşkil olunmasında, araya ərsəyə gəlməsində doğrudan da mən bayaq qeyd elədim, böyük bir işdir, böyük bir məsuliyyətli bir işdir. Yəni bunun təşkilatçılığında hər kimin əziyyəti varsa mən o dərin minnətdarlığımı bildirirəm. Çalışacaq ki, doğma Naxçıvanımızı layiqincə təmsil edək və musiqimizi orada layiqincə nümayiş etdirək. Milli musiqimizin keşiyində duran hər kəsi bilet satışı ilə olmayan bu konsertə Beynəlxalq Muğam Mərkəzinə dəvət edirik. Muğam sevərləri Azərbaycan milli musiqisinə, mən deyərdim, pərəstüş edən hər bir kəsi biz konsertimizdə gözləyirik və çalışırıq ki, konsertdə uğurlu keçsin və inanırıq ki, inşallah Allahın köməkliyinə konsertimizdə uğurlu keçəcək və tamaşaçıların rəğbətini qazanacaq.